Savaş başlayır. Hazır ol. Ya biz öləcəyik, ya da öldürəcəyik. Söhbəti kökündən həll edirik. Yaxşı. Gedək. Gedək hazırlaşaq. Onlar bizi tapmamış, biz onları tapaq. Yaxşı. Xeyirli olsun. Davamlı olsun en esası. Mən sənə demişdim, yadındadır. Hələ bizi qabaqda çox işlər gözləyir. İnşallah. Nə deyirsən? Yemək sifariş verək? Ha, elbette ki. Buyurun. Seçimi size bırakırım. Onu da deyim ki, buranın yeməkləri çox dadlı olur ha. Düzdür. 5 ildir həssas qalmışam ana yeməklərimizə. Yəqin dadları dəyişməz yeməklərin. Yox. Yeməklərdə heç bir dəyişiklik yoxdur. Necə var, elədir. Dedimsə ki, Zöhrabın gözünə girəm, onun düşmanın oğlunu qaçırdım. Sək dedim düşməni gəlsin Zöhrabın yanına, ondan qisasını alsın. Aha, nə oldu bəs? Alındıra bildin? Yox, nə alındırmaq? Tədə hər şey elədim. Niyə? Nə oldu ki? Heç nə, oğlunun qaçırdım, maşına tutmuşdum. Bir də yedim, maşınla getdim, yerdə ayıldı. Maşından atdı özünü yerə, qaldı maşının altında öldü. Nə? Nə danışsan sən? Kənan hardadır, dünən gecə də evə gəlməyib. Ayşə xanım, Kənan dünən gecə. Dünən gecə nə? Sözümü axıra kimi tamamla, Nurlan. Mən səndən Kənanın yerini soruşuram. Kənan hardadır? Mən son bir həftədir Kənanın yanında işləmirəm. Başqa yerdə işləyirəm. Amma mən bunu özümə borc bildim. Gəlim sizə deyim. Ən azından Kənanla bir yerdə işləmişəm. Bir yerdə çörək kəsmişik. Nurlan, sən nə danışırsan? Mən heç nə başa düşə bilmirəm. Mən səndən Kənanın yerini soruşuram. Kənan hardadır? Salam Cahangir bəy. Salam Fədayı. İş yeməyiniz nətər keçdi? Hələ ki yaxşı. İlk işimiz yola çıxdı. Görək Zöhraba nə qədər güvənə bilirik. Siz Zöhrabaydınız? Hə, indi başa düşdüm hər şeyi. Qulaq as Fədayı. Mən uşağa biraz vaxt ayırım. Çoxdan üzümü görmür. Evdə olacam. Nəsə lazım olsa mənə zəng eləyərsən. Yaxşı. Nurlan, Kənan sənə az yaxşılıq edeyim. Niyə Kənanın yanında olmadın? Niyə? Mən də istəməzdim Agil xanım belə olsun. Kənan özü istəmədi məni yanında. Nurlan, özü istəmədi, sən getməzdin. Sən bir qardaşlıq eləyərdin Kənana. Olacaqla öləcəyə çarə yoxdur. Mən də istəməzdim belə olsun Agil xanım.
Kamal, necəsən? Nətərdir vəziyyət? Deyəsən sənin heç səndən xəbərin yoxdur, ha? Yox, nə olub ki? Zöhrəb biraz iş tapşırmışdı. Başım ona qarışıq idi. Bu başı boş maqa Kənandan adamını öldürdü. Nə? Nə danışırsan sən? Mağabəs indi hardadır? Dedim ki, get gizlən. Harda olursansa ol, göz qabağında olma. İndi yəqin hardasa gizlənibdir. Deyirəm də, o adamda ağıl yoxdur da. Maşına bomba qoymaq nə demək? O, deyəsən çox kinolara baxır ha. Onu mən bilmirəm, kinolara baxıb ya baxmayıb, ay nihayət. Onu bilirəm ki, çox başıboş insandır. Ağıllı adam heç vaxt o hərəkət eləməz. Yaxşı, indi nə edirsən bəs? Əlinlə bir yerdəydim. Əliyə zəng gəldi. Əliyə dedilər ki, Kənanın qardaşı gəlir qisas almağa. Mən də heç nə, uşaqları götdüm, apardım analarının qəbrinin üstünə. Dedim, son dəfə o uşaqlar görsün. Bilmək olmaz. Bəlkə də biz öldük. Ona da dedim ki, geçsin sevdiklərindən bir sağollaşsın, gəlsin. Nerede olsa gələr əli. Cahangir bəy, Nə olub yenə? Yenə bədxəbərlə gəlmişsən, hə? Bu dəfə kim ölüb? Sənin belə gəlişin həmişə bədxəbər gətirir adama. bu Zöhrəbin adamı Zaru qaçırdıb. Nə? Qaçırmağı bəs deyil. Üstəlik də öldürüb Zaru. Həddini aşdın Zöhrəb. Bu dəfə sən həddini aşdın. Siz mənə icazə verin. Gedim öldürüm o Zöhrəbı. Onu ölməkdən betər eləyəcəm mən. Dayan sən Zöhrəb. Dayan sən. Bundan sonra nə iş qaldı, nə ortaqlıq. Alo. Salam Nurlan. Necəsən? Hardasan? Heç nə, bərbərdəydim, üzümü qırtdırırdım. Nə edirdin? Başa düşmədim. Üzümü qırtdırdım, indi çıxdım. Niyə? Tanınmamaq üçün Ali. Allahım, sən mənə səbir ver. Hardasan indi? Yerini denən gəlirəm yanıva. Ali, Əhməddəyəm. Gəl çayxanaya gedirəm. Keçən dəfə oturmuşduq çayxanada. Həmən yerə gedirəm, gəl ora. Yaxşı, gəlirəm. Allah sənə ağıl fikir versin. Nə deyim sənə da? Zöhrəb! Bu nə hərəkət eləmişsən, hə? Heç sən yaraşır bu? Sakitləş. Nə sakitləşmək? Səninlə biz ortaq olduq, iş görürdük. Sən səni arxadan vurdun. Sakitləş biraz. Bilmədiyin şeylər var. Hə, eşidirəm səni. Zaru mənim adamlarımdan biri qaçırıb. İskəndərin yerini öyrənmək üçün. Məndən xəbərsiz. Amma el olub ki, təfsili olub. Zaur maşında ayılıb, özünü atıb maşın altına. Yəni mənim heç nədən xəbərim yoxdur. Hardadır o adamın indi? Zəng eləmişəm. Gəlin indi mənim yanıma. Gəlsin, onun cəzasını özüm şəxsən verəcəm. Cəzası bilirsən də nədir onun?
Ölüm. Bax sənə deyirəm. Sən onu öldürməsən, tap onu özüm öldürəcəm. Deyin biləsən. Ha, bu nə sifətdir? Mənim nə olub ki, pisdir ki? Yo, yaxşıdır, zamanlaşmısan. Sifətdə heç mən səni tanımadım. Sənin səsin kimisə tanıyam. Düz deyirsən hələ, mən də güzgüdə baxanda sözüm özümü tanımadım. Rahat gəzərsən də bundan sonra. Onurlarla bunurların arasında dağ boyda fərq var. Belə yaxşıdan ha, cavanlaşmışam. Hə, yaxşısan. Bir dənə çay denən, içək. Yaxşı. O zöhrəm adamın öldürəsi deyil. Onu tap özüm öldürəcəm. Qulaq fədai. Gedək zarı dəfn eləyək. Sonra mən bilirəm nə edəcəm. Onun sifətinə bax. Sən məndən xəbərsiz nə iş görmüsən, hə? Zöhrət bəy, Ne Zöhrət bəy? Sualıma cavab ver. mən istədim ki, sizin güvəninizi qazanım. İskəndərin yerini öyrənmək üçün onun oğlunu qaçırdım. Dedim onun yerini öyrənimsə deyim. Siz də İskəndərdən qisasınızı alın. Amma təəssüf ki, qurdum plan heç bir düz getmədi. Sənin qurduğun plan sənin başına dəysin. Hər şeyi. Kim sənə dedi ki, öz başına hərəkət elə, ha? Kim sənə dedi? Gül kimi iş qurmuşdun Cahangirlə. Hər şeyi. Sən öz əlinlə ölümünə imza attın. Deyin biləsən. İndi Cahangir elə biləcək ki, bunları mən elətdirmişəm. Mən Cahangirə deyərəm, sizdən xəbərsiz iş görmüşəm mən. Sən dedin, Cahangir inanacaq bu sözə səncə? İnanar məncə. Boş danışma. İtil gözümün qabağından. Rıttıl. Gəl Əli, gəl. Gəl. Neynədin? İşləri həll eləyə bildin? Hə, həll elədim. Lap yaxşı. Lap yaxşı. Kamal, nəysə fikirləşdin? Neynirik?
Nihat, dedim də, ya öldürürük, ya da ölürük. Bir yığım görüm bu Nihat hardadır. Çoktan bize ait olan ne varsa silip atmışam çoktan. Yüreğimi iki yere bölüp utanma gayet yokla. Ne zaman bitecek bu azap, hele çok var. Sağalmağa hele çok var. Gel üzme, günahı mən alaram. Vurmam özle yaralı kalbim, katil özümem. Sebebi olsam da üzülme dözmerem. Nece baktın üzüme, yok dözmem. Olanlara daha dözmem. Ne bileydim yolun sonu keder olacak. Neyi istedim olmadı bu zamana can. Dönüp karşıma çıkma, verme sonra sevgini istemiyorum. Kalan nefret olacak. Bilsem bakışın kimde değişti. Sevgi gözümden düştü. Yaşananlar bitti. Gün yaşananları silip atırıp üstünden xətt çekirik, sonra vazgeçirik. Kalbim yaralı, ağlım sarır. İkimizden biri yolu səhv seçip unutma xatirələr hələ yadda qalır. Yanındayam demem mənə yadda qalır. Başqası sevirmi mənim qədər? Sənin qəlbini indi yad mı alır? Bilsem günahı mən alaram. Vurmam üzne yaralı kalbim, katil özümem. Sebebi olsan da üzülme düzmerem. Nece baktın üzüme, yok dözmem. Olanlara daha dözmem. Gel üzme, günahı mən alaram. Vurmam üzne yaralı kalbim, katil özümem. Sebebi olsam da üzülme dözmerem. Nece baktın üzüme, yok dözmem. Olanlara daha dözmem. Nece baktın üzüme, yok dözmem. Olanlara daha dözmem. Sənə bir sual verəcəm. Əgər kişiliyin varsa, mənə düzün denə. Niyə öldürdün Ramini? Satqın idi. Ona görə öldürdüm o şərəfsizi. Sən hər satqınlıq eləyəni öldürürsən? Mənim üçün fərqi yoxdur. Kim olursa olsun, çörək yediyin yerə
satqınlıq edirsənsə, onun axırı ölümdür. Bəs onun satqınlıq etdiyini hardan bildin? Özü dedi. Öz dili ilə etiraf elədi. Sən də öldürdün onu. Hə, düzdür. İlk öncə izlədim onu. Və sonra tənhalıq bir yerdə boğub öldürdüm o it satqını. İndi sən də burada ölməlisən. Bunu bilirsən də yəqin. Bilirəm. Öldür. Ölümdən qorxan kimdir? Onsuz da hamımız bir gün öləcəyik. Bax, onu düz deyirsən. Onsuz da hamımız bir gün öləcəyik. Sən bilirsən, o Ramin alçağın biri idi. Elə bildin adam öldürüb, rahat gəzə biləsən o qraş. Nə oldu? Dilini tundanıq da! Zöhrab sənin cəzanı verə bilmədi. Sənin cəzanı mən verəcəm. Rauf, niyə çayını içmirsən? Ata, mən üçün çox daxmışam. Anam istəyirəm. Oğlum, sən yenə belə eləyirsən. Ax, biz səninlə dartmışdıq bu arada keçən dəfə. Ata, amma anamı istəyirəm. Rauf. Cəmal Səlimzadə, qardaşın Cəmal Səlimzadəni öldürüb onun yerinə keçdiyinə görə həbs olunursuz və bir çox insanın da ölümündə təqsirli bilinirsiniz. Qanun naminə təslim olun, qanundan qaça bilməzsiniz.
Hə.